Ermənistan Azərbaycana minalanmış ərazisinin yalnız kiçik bir hissəsinin xəritəsini verib. Bu barədə Ermənistanın baş nazir vəzifələrini icra edən Nikol Paşinyan bildirib. O qeyd edib ki, Rusiya ilə təhlükəsizlik sahəsində əməkdaşlığın dərinləşməsi Ermənistan üçün prioritetdir. Qeyd edək ki, əldə edilmiş razılığa əsasən 2021-ci il iyunun 12-sində Ermənistanın Ağdam rayonu üzrə 97.000 tank və piyada əleyhinə minanı özündə əks etdirən xəritələri Azərbaycan tərəfinə təqdim etməsi müqabilində saxlanılan 15 nəfər erməni Azərbaycan-Gürcüstan sərhəddində Gürcüstan nümayəndələrinin iştirakı ilə Ermənistana təhvil verilib.